Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Xoş gördük hər birinizi. Biz bu günlərim Ağcabədi rayon mərkəzi xəstəxanasındayıq. Gördüyünüz kimi, hal-hazırda Ağcabədi rayon yanğından mühafizə xidmətinin əməkdaşlarını görürsüz. Hal-hazırda onu qeyd edim ki, Ağcabədi rayon yanğından mühafizə xidmətinin əməkdaşları Ağcabədi rayon mərkəzi xəstəxanasına cəlb olunub. Ondan ötəri ki, hal-hazırda burada yanğın baş verib. Ağcabədi rayon mərkəzi xəstəxanasında yanğın hal-hazırda söndürməklə məşğuldur. Sağ olsunlar. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları. Hər birinizə minnətdaram. Bu da Ağcabədi rayon mərkəzi xəstəxanası. Gördüyümüz kimi yanğının baş vermə səbəbi aidiyyəti qurumlar üzrə araşdırılır. İnşallah nəticəsini sizlərlə bölüşəcəyik. Onu da qeyd edək ki, bölgə müxbirimiz Rəhman Ələsgərovu görən kimi çəkilişin dərhal Ağcabədi rayon mərkəzi xəstəxanasının direktoru Təranə Məmmədova və eyni zamanda mühasibi Nizami müəllim çəkilişin çəkilməsinin qarşısını almaq məqsədi ilə Ağcabədi rayon mərkəzi xəstəxanasının bütün qapılarını bağladıb ki, Rəhman içəri daxil olmasın. Onu da qeyd edək ki, yanğın zamanı həyazın siqnalı çalınır və eyni zamanda içəridə olan şəxslər çölə təxliyə olunur. Ancaq burada tam əksinə oldu. Yanğın zamanı bütün qapılar bağlandı. Nəyə görə? Səbəb Rəhmanın içəri girib çəkiliş çəkməməsi ilə bağlı oldu. Onu da qeyd edək ki, Ağcabədi rayon mərkəzi xəstəxanasında mühafizəçi yanğın zamanı bütün yanğının söndürülməsində fəal iştirak edir.